Fevqaladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olmuş zənglərə əsasında ötən sutka ərzində 23 yanğın açışı, 5 halda köməksiz vəziyyətdə qalma Bir avtonaqliyat qəzası faktı üzrə qəza xilasetmə əməliyyatları həyata keçirilib. Görülmüş təcili və təxirəsalınmaz tədbirlər nəticəsində yanğınların operativ söndürülməsi, insanların həyatının xilas olunması təmin edib. Ümumilikdə Fövqəladə hallar Nazirliyinin qüvvələri tərəfindən ötən sutka ərzində 3-ü az yaşlı olmaqla 5 nəfər xilas edilib. Yanğın zamanı 1 nəfər təxirə yolunub. Həmçinin Hacıqabul rayonunun 1-ci Udullu kəndində Belarus markalı traktorun idarəetməni itirərək yol kənarındakı dərəyə aşması nəticəsində də naqdiyyat vasitəsində sıxılmış vəziyyətdə qalan bir nəfərin meydi çıxarılaraq adiətə üzrə təhvil verilib.